Azərbaycan vətəndaşı Ermənistana gedə bilər. Bu barədə Ermənistan Xarici İşlər Nazirliyinin saytında məlumat verilib. Məlumatda ölkəyə vizasız gəlməyə icazə verilən xarici ölkələr arasında Azərbaycanın da adı əlavə olunub. Qərara rəsmi münasibət bildirilməyib. Qarabağ bölgəsində aparılan axtarışlar nəticəsində Hadrut istiqamətində yolda daha 6 erməni hərbiçi cəsədinin qalıqları tapılıb. Bugün axtarış işləri Əsgəran, Hadrut və Cəbrayılda davam edəcək. Ötən ilin 13 noyabrından bu ilin 8 yanvar tarixinə dək ümumilikdə 1194 erməninin cəsədi tapılıb. Transadriatik boru kəməri vasitəsilə Yunanistan Azərbaycanın təbii qazını qəbul etməyə başlayıb. Bu barədə ölkənin Milli Təbii Qaz Şirkəti DEPA-nın direktoru Konstantinos Xifaras mətbuata açıqlama verib. O, bildirib ki, Azərbaycandan Yunanistana təbii qazın verilməsinə başlanılması yeni dönüş nöqtəsidir. Amerika Birləşmiş Ştatlarında Pfizer peyvəndi vurulan həkim 2 həftədən sonra ölüb. Daily Mail bu barədə yazıb ki, 56 yaşlı Grigori Michael 18 dekabrda peyvənd edilib və 16 gün sonra həyatını itirib. Peyvənddən əvvəl müayinədən keçən Michael'da heç bir xəstəlik aşkar olunmuyub. Peyvənd olunduqdan 3 gün sonra həkim qollarında və ayaqlarında qırmızı ləkələr müşahidə edib. Bu da dəraltı qanaxma olduğunu göstərir. Prezident yanında bugün Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev mətbuat konferansı keçirib. Konferansda bildirdik ki, yaşat kartla bağlı layihə üzərində düşünür. Layihəyə görə bu kart hər bir şəhid və qazi ailələrinə veriləcək. Həmin kart vasitəsilə müəyyən güzəşlər təqdir olunacaq.